Lan! Daştan daşa, daştan daşa dırmaşıp çıktı Elbendi dağının üstüne. Ahmet Han'ın atlıları gördü, lüttü da. Geçti daşın dalısına, helası şalvarın, kortun, çöynağın biri necat. Bir tane çöynek, bir tane şöcciydi aynına, yapıştılar kemerinden daşın dalısından çektiler. El tellanı kimin dağdan indirdiler. Elbendi dağının eteğine bilesin. Hemeden bağırsa Ahmet Han, gele basanda Necef'e, paho. Gördü rüzgar anası manendi beraberin yere salmıyor. Bir yere baktı bir köye, seslendi Hüdaya. Çok şükür edirəm dəcah Celaliyen, yaxcı oğul yetirdi mənə. Bir dənə kızı var bunun dünyada, bir dənə kızı. Adı da top cülləsi kimin yeryüzündə işlidi, yeridi. Adı çok ağırdı, Həmədən bağlısı Əhməd xanı. Dəstur verdi, çadır otağı qurun attılar. Kırxatlı çadırları kurdular, Həmədən bağlısı Əhməd xanın da çadırını kurdular. Necəfə əyləşdirib çadırda öz yanında. Qurbanlıq kəsdi, neçə dənə öveç dəstur verdi davardan kəsdilər, ətlərin payladılar dışlara. İndi oturublar, yeyidlər, içirlər. Attılar, sərbazları gülür, danışır, oynur, oxur. Necəf baş elə aşağıdır. Qərqə qəmlər yalsın içindədir. Niyə? İndiyə qədər öz fikrindəydi. Deydi ilahı, görəsən bir gün olacaq, Necəf olamam bu turizmdən qutulam. İndi qutuldu. Yuxarıda Allah aşağıda Həmədən bağlısı Əhməd xan Necəf verdiblər sinə. İndi əmrizi pərdat, mizəsəm oldu gözünün qabağında. İlahi, əmrizim mən ki alxatın təmənində düşdüm cadıya, əmrizim oradan Misirə qayıtdı, dubara getdi, ya İsfahana getdi, ya bu gözəllik ki əmrizim pərdatda var idi, tə İsfahana çatana kimin budunu kərməyib, tazır tüccar mizələrin əlində nədir oldu bu, sərdunşu nədir gəldi, qərqi zəmdər yasındadır. Allah heç məndəsin gəmdəriyasına bilən diləməsini Allahlığının xatırına. İndi bunun nəzərində dinmir, danışmır. Həmədən bağlısı Əhməd xan belə baxanda gəldində dedi ol, səni Allah mənə oğul yetirib aparacaqam, Həmədən da toy eləyəm biləyən, oğul eləyəm səni, qəlbində deyil. Gördün Nəcəf çox tutulub. Oğlum, bəli, dedi bir mənə bax. Səsləndi, indiyə qədər elə bil ölüydün, torba qatdaydın. İndi təzdən dirilmişəm. Ya ana qarındaydın, film gəlmişən dünyaya. Oxumaq, gülmək, oynamaq sənin malındır. Nən gibi sərbazların. Və sən niyə əvəzi şartlıq eləyəsən, əvəzi güləsən, danışasan, daha da qərq oldun gəndər yasına. Mənə də görüm sərdimşin nə mənədir? Nəcəb götürüb, belə baxdı, səsləndi ağay Əhməd xan, icazı versən qoy dərdimi ərz eləyim sənə. Gözlər bulut kimin dolu, yaşı tökür. Bu dünyada tenha kalan ey ben olayım Eyyub kimin zanda yarayı basmadın şamda kalper vanır yanan ben oldum şamda kalper vanır yanan ben oldum gelin Ey Əhməd xan, fələyin əlindən şikayətim var. Bu dünyada tənha qalan mən oldum. Əyyub kimin canda yara başladım, şəmdə dəy pərvana yanam mən oldum. Əyyub, Həzrət Əyyubu deyir ha, da bu Əyyublar da idi sənəcə. Həzrət Əyyubu deyir, mən bir yara vermişdir bəsin.
sarılışını arz edeyim, navarımızın yeri yoktu. Çok geçer, dağızlanımız dalı kalır. İsteyen mi? Ay Hazreti Ayyub'un söhbetini arz edeyim size. Ancak onu değil, şamda tay pervane yanan ben oldum. Ben gelip Allah gözü handamın ardıdı cümlecim mühnat-ı yamin Nuh kimin deryadır ben kurudu camin cami zikir döptür Falan ey ben oldum cam zikir dabdan Falan ey ben oldum gelin Elden gidip ala gözle hamdamın Artırdı cümmecin mühneti gamin Nuh kimin deryada garg olup camin Havai Ahmet Han cam zikir dabda kalan ben oldum Ne Yusuf Han beni beyni mecnun şirin Taş kahra duvanı yolsuz değdirdin O zeyron neyi yağdık derken handa Bana ney ben oldum yağdık derken handa Bana ne ben oldum gelin Tezden ben çağıracağım Sübhani Leyli Mecnun Şirin Bes Fahrat Hani Yusuf day itirmeyeceğim O Züleyhani Yağbuk day Çenhan'da kalan ben oldum O güney bu dağdan ben ülkeler sermem O güney bu dağdan ben ağdandan derim Ah ye bu dağdan güzel sevdim şirkeyi Sen hammen oldun güzel sevdim şirkeyi Sen hammen oldun gelin Anıp seni elinden ihtiyarını gelin Fakir Necat kadem koydum bu dağga Ben ülkeler sermeşip der bu dağga Zeraktanlan tarihin oha bu dağga Güzel söyledim şeyhi senha men oldu Ay dünyayı rızgar Hamadan varlısı Ahmet Han Bu sözleri kimundan eşitir, gördü çok şarladı, aparım dedi şehr içinde ve kimin gelip atılar. Ferman verdi çadırda suçuldu. Kırk attı çadırları atların terkinde, berkittiler, mindiler atların üstüne. Necafi götürüp, söhbette mezun olmaz devrazı-i hamadandan gülle kimi geçirdi içeriye. Evvelde geydi kulamlar Necaf'a vardı hemme ona. Yuyundu, temizlendi, libasını avaz edip gettiler bilesin, toşurdular Hamadan bağlısına. İndi dizbedi zeyleşikler, yanında eyleştirip söhbetlediler. Kikrim onun cevabının gözelliğinin yanındadır Hıdaya. Kalbinden geçir, yaxşı oğul getirmişer mənə. 10 gündür büyüğüm Necaf Hamadan bağlısıyla bir yerde de dustanadın. Narın narın söhbet edirlər, danışırlar. Bunun kızı Xanı xanım.
Çıkıp pazara gördü baba terzanlar, aşıkan, hünerbişeler, hünerbendiler, okullar sözlerin ahırını döndürürler Necef adına. Büyünlerin bu atası okuyan elmiden kız da okuyor, kızına da.